Emosyonun ihtiyacı ödenmeyen kadının boşanma kimi hüquqi bir haqqı var. Mənim əgər 3000'lik telefon kimi emosional bir ihtiyacım varsa, həyat yoldaşım ya onu mənə almalıdır, ya da mənim imtina etmə kimi şansım var. İmtina etmə, yəni boşanmaq kimi şansım var. Bak, bu məsələdə, bu məsələdə qadın yetim olsanız psixologa olsun. Mən rahat kreslomda oturub, 3000 manatlıq telefonu almırsa, boşanmağa getməyin tərəfdarıyam. Mediasiya, birinci mediasiya. Şillə dəyənə qədər, çünki şillə dəyəndən sonra əslində bu hər şey üçün gecdir və sizin şəxsiyyətinizə xələl gələndən sonra siz şubada geysəz, siz 3000 yox 5000'lik telefonda alsaz, siz o qırılmış şəxsiyyətinizi bərpa edə bilməyəcəksiniz. 3000 manata görə şəxsiyyət qırılır, Ayxanım.